Axşamınız xeyir, hörmətli media nümayəndələri. Müdafiə Nazirliyinin son sutka ərzində olan məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində cəbhənin Ağdərə, Xocavənd, Füzuli, Hadrut, Qubadlı və Laçın istiqamətlərində döyüş əməliyyatları davam edib. Düşmən əməliyyat sahəsindəki qoşunlarımızı və Ağdam, Tərtər, Ağcabədi rayonlarını atıcı silahlar, tanklar, minaatanlar və toplardan atəşə tutub. Ordumuzun bölmələri əməliyyat planına uyğun olaraq əsas istiqamətlərdə döyüş fəaliyyətlərini davam etdirib və işğaldan azad edilmiş əraziləri bir qədər də genişləndirib. Qoşunlarımız cəbhənin Xocavənd, Qubadlı və Laçın rayonları ərazisində düşmənə ciddi atəş zərbələri endirərək onun müqavimətini zəiflədib və müxtəlif istiqamətlərdə döyüş mövqelərini düşməndən təmizləyib. Ağdərə və Xocavənd istiqamətlərində yerləşən düşmən bölmələri ordumuzun cavab tədbirləri nəticəsində xeyli sayda canlı qüvvə itirib, artıq Ermənistan tərəfində döyüş rüsatının tükəndiyini və artilleriya qurğularının sıradan çıxdığı məlum olub. Qubadlı istiqamətində gətirilən Ermənistan silahlı qüvvələrinin 543-cü alayının 1-ci taburunun bölmələrində canlı qüvvə və hərbi texnika baxımından itkilər verərək geriyə qayıdıb. Ermənistanın Kötay vilayətinin Çakancor yaşayış məntəqəsində Dağlıq Qarabağa göndərilən ehtiyatdan çağırılmış hərbi vəzifəlilərin böyük hissəsi bölmələrimizin dəqiq atəş zərbələri ilə məhv edilib. Hərbi hava qüvvələrimizin döyüş aviasiyası cəbhənin Ağdərə və Ağdam istiqamətlərində düşmənin 3 tankını, 2 sığınacağını və 4 dayaq məntəqəsini dəqiq artilleriya zərbələri ilə məhv edib. Azərbaycan ordusunun keçirdiyi fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, eləcə də 3 ədəd tank, 2 piyada döyüş maşını, 6 artilleriya qurğusu, 1 ədəd qiyasin topu, 2 ədəd qrad, 1 komanda idarə etmə məntəqəsi, 9 ədəd avtomobil texnikası və bir neçə atəş məntəqələri məhv edilib və sıradan çıxarılıb. Hazırda bölmələrimiz cəbhə boyu döyüşləri davam etdirir. Hərbi hava qüvvələrimizin döyüş aviasiyası düşmənin hərbi infrastrukturlarını hədəfə alır. Ümumi olaraq, qoşunlarımız əməliyyat şəraitinə tam olaraq nəzarət edir. Düşmən havadan və qurudan darmadağın edilir. Qələbə bizimlədir. Sağ olun.